Yazın evvelinde gece çölünde, yazın evvelinde gece çölünde, çıkıplar yine de düze laleler, düze laleler. Yəqin ki, xatırladınız bu meşhur laleler mahnısı. Ötənəsin 70-ci illərindən tanınmağa və sevilməyə başlayan bu nəğməni vaxtilə biz Rəşid Beyqudovun ifasında dinləmişik. Teoman Acıyev, bəstəkar Teoman Acıyevin Aslan Aslanovun sözlərindən yazdığı bu nəğmənin tarixçəsi ilə bağlı çox maraqlı faktlar var. Çox maraqlı versiyalar var və əsas versiya ondan ibarətdir ki, bu mahnı Qafqaz İslam ordusunun Azərbaycanı düşməndən xilas etməsi və Gəncəyə gəlməsi ilə bağlı. O zaman demək, Qafqaz İslam ordusunun hərbçilərinin başında olan fəs və fəsdən çıxan o saçaqlar uzaqdan lalə tarlası görüntüsünü yaradardı. Və həmçinin orada belə bir məşhur fraza var, Rəşid Bey bu da oxuyur. Nə vaxtı Rəşidin gözü yoldadır, bir qonaq gələsiz bizə lalələr. Əslində isə, orijinalda bu belədir, nə vaxtı Bakının gözü yoldadır, bir qonaq gələsiz bizə lalələr. Yəni, ondan xəbər verirdi ki, intizarda qalan Bakı, İslam ordusundan, Qafqaz İslam ordusundan xilas gözləyirdi. Tezliklə gəlib onun düşməndən xilas etməsini gözləyirdi. Və əlbəttə ki, senzuradan keçmir bu söz, ona görə də Rəşid Beypudov onu Rəşidin gözü yoldadır ifadəsi ilə əvəz edir. Ondan sonra isə bu mahnını Gülağa Məmmədov, Zeynəb Xanlarova kimi, İdris Mehdiyev kimi sənətkarlarımız ifa ediblər. Amma sözü gedən nəğməni heç şübhəsiz ki, Rəşid Beypudovun ifasında daha çox sevirlər və hətta Türkiyədə də bu nəğmə çox populyar sevilən mahnılardan biridir. Gəlin elə ustad sənətkarımız Rəşid Beypudovun ifasında haqqında bəhs etdiyimiz lalələrə qulaq asaq. Yazın evvelinde Gence çölünde, çıkıplar yine de bize laleler, bize laleler. Yağıştan ıslanan yarpaklarını serpler dereye, bize laleler, bize laleler. Laleler, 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 laleler. Hayalımdan neler gelip ne geçer, yaz gelir illere, durnalar köçer, durnalar köçer. Kulaklar simavar, ağdaştan şeker, benzeyip çemende köze laleler, köze laleler. Laleler, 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 laleler. Meylimizimdeki kara saldadır, hicranın əlacı ilk bir saldadır, ilk bir saldadır. Nə baxdı Rəşidin gözü yoldadır, ah yoldadır, gözü yoldadır, ah yoldadır. Bir qonaq gələsiz bizə laleler, ay laleler, gözəl göyçək laleler. Nə baxdı Rəşidin gözü yoldadır, ay yoldadır. Bir qonaq gələsiz bizə laleler, ay laleler.